Nəzərə alsaq ki, Azərbaycan mədəniyyətinin, incəsənətinin zənginliyi nəinki paytaxtımız, bölgələrimiz Azərbaycanla kifayətləndir. Eyni zamanda Azərbaycan incəsənət xadimləri, ustaları, sənətkarları bir sıra şəhərlərdə, bir sıra ölkələrdə məhz Azərbaycan incilərini təqdim edirlər və o xoş və istəkli bir qarşılanma ilə keçir. Əziz tamaşaçılarımız, elə bu təqdimatlardan biri barədə danışacağıq. Belə ki, 7 gözəl baleti Vilniusda səhnələşdirilib. Bax, bütün bunlar barədə studiyamızın qonaqları ilə bizi söhbət göstərir. Qonaqlarımız isə, əziz tamaşaçılar, əməkdar artist Tahir Eynullayev. Sabahınız xeyir olsun, xoş gördük. Və əməkdar mədəniyyət işçisi Səməd Vurğun adına Rus Dram Teatrının ədəbi dram bölməsinin rəhbəri Valentina Reznikova. Dobro utro, dobro pozdravlya. Və əlbəttə ki, tarbiyyəsindən söhbətə başlamaq istərdik. Qeyd etdiyimiz kimi, 7 gözəl baleti Vilniusda səhnələşdirilib. İlk 20 səhnələşdirilməsi, ümumilikdə proses necə idi? Bir daha sabahınız xeyir. Qeyd edim ki, 7 gözəl balet deyildi, 7 gözəl dram tamaşası kimi səhnəyə qoyulmuşdu və ilk olaraq bu tamaşa Bakıda Rus dram teatrında, yəni bizim Azərbaycan dövlət Rus dram teatrında dram tamaşası kimi qoyulmuşdu. Çünki bildiyiniz kimi 7 gözəl ancaq balet idi, amma bu təşəbbüs Mədəniyyət Nazirliyindən gəldi, Valentin xanım bu haqda danışacaq, bu dram tamaşası. Və Vilniusda da Litvanın Dövlət Rus Dram Teatrının aktorları ilə də bu tamaşa ikinci dəfə həmin rejissor Jonas Vaitkusun quruluşunda qurulub və tamaşaçılara təqdim olunmuşdu. Baxın, necə qarşılandı orada şərq bir əsəri və orada səhnələşdi və bildiyimiz qədəri ilə, belə deyək, əsər bizimdir, amma yaradıcı heyət elə məhz oranın aktorları idi. Necə qarşılandı bax bu birlik, iş birliyi? Çox gözəl qarşılandı, çünki bu şərq aləmi, Azərbaycan aləmi onlar üçün çox maraqlı idi və deyim ki, çətin idi, çünki bizim işimizdən gəlir bu, bizim daxilimizdədir bu azərbaycanlıq, şərqlik, amma onlar üçün biraz yad bir əsər idi, amma çox gözəl qarşılandı həm tamaşaçı baxımdan, həm aktorların öz istəyindən, öz oynadığı obrazlardan. Mənə elə gəlir ki, gözəl alındı və İnanıram ki, bu olacaq. Onlar Bakıya gələcəklər və siz tamaşaçılar bu tamaşanı görəcəklər. Bax, elə tamaşaçılarımız da belə. Bu dəqiqələrdə görürlər, görürlər. Siz də arzuladınız ki, gəlsinlər. Bütün iç prosesi öz-özlüyündə yeniliklər gətirdi mi, yoxsa sırf olaraq? Yox, bu bizim tamaşa və onların tamaşası tam fərqli bir tamaşa idi. Eyni rejissordu, amma fərqli fərqli quruluşdur. Eyni əsərdir, amma tam fərqli. Bizim quruluş başqa idi, yəni bu rejissorun gözü ilə. Bizim quruluş başqa idi, oranın quruluşu tam başqa idi. Yəni bu da gözəl cəhətdir ki, o... Yəni, bu iki tamaşanı kopiya kimi etməyib. Özünə məxsus, gözəl, hər nüansları da orada göstərilib. Və orada ən çətin məqam o idi ki, aktorlar rəqs edə-edə öz obrazlarını danışırlar, öz rollarını ifa edirlər. Bu çətindir, bilirsiniz. Bu təngi nəfəslik olmamalıdır. Bu hansısa bir obrazı rəqs eləyə-eləyə düzgün ifadə etmək olardı. Amma bu olmazdı, yəni səhv. Bunlar bunun öhdəsindən gəldilər və çox gözəl də gəldilər. Qeyd edim ki, çox gözəl truppaları var. Bizim də gözəl truppalarımız var. Bizim də 7 gözəl tamaşası çox gözəldir, fərqlidir. Və bu qarşılıqlı münasibət olsa və olacaq, bizim tamaşa Litvada, Litvanın tamaşası Bakıda görsətsələr, tamaşaçı bu fərqi görəcək. Fərqi görəcək, hiss eləyəcək. Elə biz istərdik ki, digər bir qonağımızla da, Valentina xanımla da söhbətimizi davam edək. Творческому человеку для глубинного понимания предмета исследования ради создания самостоятельного художественного произведения на сцене необходимо сведение о особенностях времени, в котором относятся произведения, правила этикета, ранговые отличия, сословные особенности, детали быта и так далее. Вот как человек русской культуры, ваш подход к произведению «Семь красавиц»? Ну, вы знаете, я бы не стала себя называть человеком исключительно русской культуры. Я, наверное, отношусь к категории людей, которые могут о себе сказать, что он человек советского периода, советской культуры. А нас воспитывали на традициях взаимной дружбы, взаимного понимания и, естественно, изучения культур других советских республик, которые проживали рядом с нами. Это был один единый союз. Так что я, честно вам скажу, я не считаю, что произведение и все творчество, незаметно, оно не принадлежит мне конкретно, как отдельно взятому человеку. Впервые
Мы столкнулись с этой идеей о постановке спектакля по произведению «Незамесим красавиц», когда речь зашла о том, что вот нам в репертуаре необходимо иметь нечто такое, что могло бы посоревноваться на международном уровне. И мы, работая в неразрывной связи с Министерством культуры и туризма в рамках программы, государственной программы о развитии театрального дела, рассчитанной на 10 лет с 2009 по 2019 год, мы поддержали предложение, и даже не то, что поддержали, просто с удовольствием откликнулись на предложение Министерства культуры рассмотреть «Незами» как тот постановочный вариант, который может прозвучать и иметь большой резонанс, как произведение, которое можно уравнять со всеми произведениями Шекспира, который является на сегодняшний день драматургом с мировым именем. Еще это классика. Еще это классика. Конечно, были сомнения, потому что пьес Низами никогда не писал. Он писал большие произведения и довольно сложные для восприятия современного человека. Но мы как-то рискнули. У министерства было предложение выбрать из трех кандидатур какую-то одну. И наш директор Адалет Гаджиев в неразрывной связи с Министерством культуры, они как бы пришли к решению о том, что лучше всего это будет «Семь красавиц», наверное. Почему именно «Семь красавиц»? Потому что у нас есть балет, а адаптации этих произведений Низами к драматической сцене никогда не было. Конечно, мы рисковали, идя на этот шаг, и в конечном итоге они выбрали все-таки Вайткуса как человека с европейским сознанием, потому что была кандидатура режиссера из Ирана и Узбекистана, но они тоже восточные люди, им все это понятно. А здесь эксперимент еще заключался в том, насколько человеку с европейским сознанием будет понятна эта восточная мысль, эта восточная философия, которая лежит в основе всего человеческого бытия. И здесь еще такой был очень немаловажный момент, который касался утверждения Киплинга: «Запад есть Запад, Восток есть Восток, и им не сойтись никогда». Когда мы пригласили Вайткуса на постановку, и он первым поставил спектакль у нас. Кстати, мы сегодня как раз таки играем «Семь красавиц». И сегодня впервые на сцену в образе Низами выйдет Олег Амирбеков, потому что Фуад Усманов сейчас находится на съемках, и он какое-то время будет еще занят в этом съемочном проекте. И, ну и вот в театре так бывает. Да, когда приглашаем всех зрителей. Да. Так что мы будем рады, если бакинцы сегодня придут на наш спектакль и еще раз его посмотрят. Спектакль интересный, красочный, очень красивый, и в нем не утрачена мысль. Конечно, есть большая разница между той постановкой, которая осуществлена в Литве, и у нас, потому что специфика нашего спектакля, она совершенно другая в режиссерском прочтении. А в Литве она разительно отличается от того, что происходит у нас. Если у нас главенствующую роль ведут, как бы двигают действия дервиши, и через дервишей выстраивается вся философская мысль Низами, потому что они являются своеобразным хором, отображающим весь внутренний мир и внутренние изменения Бахрама. А там все наоборот. Там у них Джабраил является двигателем действия. Ну, вот если я смогла ответить на ваш вопрос. Ve aziz tamaşaçılarımız, biz soruşduk ki qonağımızın özünün yanaşması necədir bu mədəniyyətə, mədəniyyət necə təqdim olunurdu? Nizami yaradıcılığının zəngin olduğunu, çox şaxəli olduğunu və əlbəttə ki, onun dünyavi olduğunu qeyd edərək, ona yanaşmanın da fərqli olduğunu vurguladı və eyni zamanda qonağımız digər bir məsələyə toxundu ki, repertuar seçimi edərkən ilk vaxt çox düşündülər, müxtəlif variantlar gözdən keçirilmiş oldu və eyni zamanda əziz tamaşaçılarımız Nizami yaradıcılığı çox ayrı belə deyək ki, araşdırıldı. Bu baxımdan müxtəlif dünya səviyyəli məhz Shakespeare və digərlərlə müqayisəli bir şəkildə aparıldı və yenə də seçildi ki, bəli, bu Nizami Gəncəvi yaradıcılığı olmalıdır və əlbəttə ki, Mədəniyyət və Turizm Nazirliyinin təklifi ilə 7 gözəl baleti səhnələşdirilmək qərarına gəldi. Qeyd olunduğu kimi, 3 namizəd arasında seçimlərin aparılması və özü-özlüyündə bu əsərin dramatik yükünün böyük olması seçimi daha da qətləşdirdi. Burada bir neçə məqamlar vardı ki, bəli, orada Avropa
Avropa tamaşasına həm şərq və eyni zamanda qərb mədəniyyətini çox gözəl bir şəkildə təqdim etmək olardı. Bu da 7 gözəl baletində özünü çox aydın göstərdiyini qeyd etdi qonağımız. Qonağımız da digər bir maraqlı məqama da toxunmuş oldu əziz tamaşaçılarımız. O vurğuladı ki, məhz Nizami dramatik səhnə üçün çox uğurlu seçimlərdən biridir və yaradıcılığında daha çox buna üstünlük verilmişdi. Eyni zamanda burada bir məqam da vurğulandı. Belə ki, bu günlər yeri gəlmişkən səhnələşdiriləcəyini dedi qonağımız və bizim fərqli burada təqdim olunan belə deyək ki, 7 gözəllə Litvada təqdim olunan 7 gözəl arasında fərqi izah etdi. Qeyd etdi ki, bizdə əsas yük dərvişlər və aparıcı belə deyək fəlsəfə dərvişlər üzərindən həyata keçirilirsə, orada isə Litvada təqdim olunan və rejissorun yanaşmasına görə isə Cəbrayıl aparıcı və fəlsəfi yükü daşıyır. Bax, bu fərqlilikləri eyni zamanda qonağımız bizə izah etdi. Mənim üçün çox maraqlıdır. Tahir bəy, siz necə düşünürsünüz? Bax, fərqli bir şəkildə təqdim olundu. Yaradıcı bir insansınız və bu fərqlilikdən çıxış edərək bugünləri deyə bilərik ki, bəli, Azərbaycan mədəniyyəti, Azərbaycan zənginliyi, biz buna əminliklə söyləyirik, amma bir nizami yaradıcılığına buna baxsaq, Avropalını və ən xüsusilə Vilniusda təqdim olunduq, təsirləndirə bildimi? Təsir gücü necə idi? Çünki biz deyirik, ağır və fəlsəfi bir əsərdir, yükü çox böyükdür, üstəlik müasir insan düşüncəsi var burada, o bəlli bir dövrə yaranıb, onun yanaşması necə idi? Əlbəttə ki, düşündürə bilir tamaşaçını, çünki hər gözəlin, hər nağılın sonunda hansısa bir kök, hansısa bir nöqsan nöqtə olur. Və o nöqtə bizim həyata bağlı nöqtədir. Yəni, insan o dövrdə yazdığı əsəri və bu dövrdə bu yəni həyatda olan fraqmentlərmi, yəni nə bilim, məqamlarmı, o tamaşaçı onu duyur və bu həyatla yəni bunu bir-birindən bəli uzlaşdıra bilir. Bəli, yəni bəs bizim tamaşaçılar necə qarşıladı bəs bu eksperimenti? Dəyərli qonağımız qeyd elədi ki, biz bu klassik əsəri adətən öyrəşmişik, biz balet şəklində təqdim olunub görüb və pyes halında ilk dəfə olaraq Rus dram teatrında bu qeyd olunub tamaşaçılara təqdim olundu. İstərdik qonağımız cavab versin. Sağ olun. Как наши зрители относились к этому эксперименту? Вот вы сказали, что первый раз у нас эта пьеса вот семь красавиц. Вы знаете, все по-разному. Есть люди, которые вообще не восприняли этот спектакль, потому что постановка Йонаса Вайткуса, она разительно отличается от той стилистики, которая привычна для нашего зрителя. Он работает... Это какая стилистика? Вот это? Он работает в стилистике эпического театра, в стилистике игрового театра. Мы же привыкли больше к стилистике русской психологической школы, когда последовательность действия укладывается в рамки определенного сюжета, четко выверенного, драматургически выстроенного. Инсценировку он делал сам по этому произведению и сам воплощал то, что хотел воплотить. И, естественно, эпический театр для нас это не совсем традиционное зрелище, хотя бактинцы видели и работы Стуруа, который часто приезжал сюда со своими спектаклями. И последнее время вот и англичане к нам приезжают, и Виктюк недавно приезжал, примерно в той же стилистике они все работают. Поэтому Вайткус, он человек с европейски известным именем, он человек, который приглашается на постановки в разные европейские страны, не только в своей себе стране, и педагог, он профессор, он ведет курс, где обучает и актерскому, и режиссерскому мастерству. Qonaqdan soruşduqda isə bizdə bu necə qəbul olundu? Məlum məsələ bizdə bu ilk dəfə təqdim olunub. Vurğuladı ki, qonağımız ənənəvi tamaşalardan fərqli olaraq tamaşaçımız, bu dəfə tamaşaçımız bir mənalı şəkildə qəbul etmədi. Qəbul edən də oldu, etməyən də oldu. Məlum məsələ qeyd edir ki, qonaq ki, Azərbaycan tamaşaçısı daha konkret, bəlli bir sujet xətti olan tamaşaları qəbul etdi. Mən bu biraz onun üçün yad gəldi, amma uğurlu bir belə deyək, eksperiment olduğu qeyd olundu və bu məsələ səhnələşdirən rejissorun belə deyək onun fəaliyyətində bu cür nüansların çox olduğunu və alqışlarla qarşılandığını da qeyd etmiş oldu. Biz sizi alqışlayırıq ki, bu günləri gəldiniz, bizimlə bərabər oldunuz. Bütün bu maraqlı məqamları qeyd etdiniz tamaşaçılarımıza və əlbəttə ki, əminik ki, bu və buna bənzər yeniliklər Azərbaycanlı
Azərbaycan tamaşaçı hər zaman sevir, qəbul edir və incəsənət adamından da bax, bu cür yenilikləri gözləyir. Çox sağ olun, təşəkkürümüzü bildiririk. Siz çox sağ olun. Biz də çalışırıq ki, Azərbaycan adını yüksəklərdə qaldıraq və dünyada Azərbaycan mədəniyyətini təmsil edək. Minnətdar sizə, спасибо большое. Желаем вам удачи. Спасибо. Əziz tamaşaçılar, bizim isə proqramımız davam edir. Elə bizimlə bərabər qalın.